Hər gün süfrəmizə gələn qidaların necə hazırlandığını və nə qədər təhlükəsiz olduğunu çox vaxt düşünmürük. Halbuki sağlam həyat bəzən ən adi görünən seçimlərdən başlayır. Təhlükəsiz qida sağlamlığımıza, həyat keyfiyyətimizə və gündəlik rifahımıza birbaşa təsir edir. Qida təhlükəsizliyi məhsulun tarladan və ya fermadan başlayaraq süfrəyədək keçdiyi bütün mərhələlərdə keyfiyyət və təhlükəsizlik standartlarına uyğun qorunması deməkdir. Düzgün saxlanılmayan və ya gigiyenik qaydalara uyğun hazırlanmayan qidalar sağlamlıq problemlərinə səbəb ola bilər. Dünya üzrə hər il milyonlarla insan təhlükəli qida səbəbindən xəstələnir. Bu isə qida təhlükəsizliyinin yalnız fərdi deyil, həm də ictimai əhəmiyyət daşıyan məsələ olduğunu göstərir. Qida təhlükəsizliyi istehsalçıdan istehlakçıya qədər hər kəsin ortaq məsuliyyətidir. Məhsulların saxlanma şəraitinə diqqət yetirmək, son istifadə tarixini yoxlamaq, gigiyena qaydalarına əməl etmək və qidaları düzgün saxlamaq sağlamlığımızı qorumağın vacib hissəsidir. Sağlam həyat gündəlik seçimlərdən başlayır. Hər doğru seçim sağlamlığımızı qorumağa xidmət edir. Məhz bu mövzuya diqqət çəkmək üçün dünyada xüsusi bir gün qeyd olunur. 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günü. Bu gün bizə xatırladır ki, qida təhlükəsizliyi yalnız bir günün mövzusu deyil. Bu, hər gün diqqət və məsuliyyət tələb edən bir vərdişdir. Çünki təhlükəsiz qida sağlam həyatın ayrılmaz hissəsidir.